Salam değerli izleyiciler, hər birinizi kanalımda hoş gördüm. Bugün sizlerle 7. sinif kitabından səhifə 48-49, hatta 50'ni bacarsam izah edeceğim. Düzdür, yorğun olmağıma bakmayarak, əziz izleyicilerimden birinin xahişiyle bugün bu videonu çekirəm. İnşallah sizlere de faydalı olar. Eğer bu cür videoların devamının gelmeyeni istəyirsinizsə, abunə olarak dəstək olmağı unutmayın. Deməli uşaqlar, eyni asaslı qüvvətlərin nisbəti nədir? Biraz dərsin izahını qısa şəkildə deyib keçəcəm. Çünki video uzun olanda biraz izləyicilər şikayet edir ki, video həddən artıq uzundur və biz qısa istəyirik. Amma bir şey də nəzərə alın ki, bu videonu zəif uşaqlar da izləyir və onların daha ətraflı başa düşməsi üçün mən hər tərəfli izah edirdim. Yenə də izah edəcəm, amma nisbətən qısa. İstənilən A, sıfırdan fərqli A yəni. Ədədi, natural M və N ədədlər üçün A'nın üstü M, bölək A'nın üstündə N bərabərdir. Bölərkən, arada vuraq olanda əsaslar eynidirsə qüvvət üstləri toplanır, arada bölək olanda qüvvət üstləri çıxarılır. Bunları misal üstündə izah eləyəcəyim üçün bir o qədər qaydaya önəm vermirəm. Burada bizə əsas şərtinə qoyulur. Əsas sıfırdan fərqli olsun. Əsası eyni olan qüvvətlərin nisbətini tapmaq üçün əsası olduğu kimi saxlayıb, bölünən qüvvət üstündən bölənin qüvvət üstü çıxılır. Yəni bu nə deməkdir uşaqlar? Əsası olduğu kimi saxlayırsınız, birincidən ikinci çıxılır. Məsələn, burada bizə nümunə göstəriblər. 2-nin üstü 8 bölək 2-nin üstü 5 bərabərdir. İki əsaslar eyni olduğuna kimi olduğu üçün saxlayıblar, eyni olduğu üçün saxlayıblar. Qüvvət üstləri çıxılıb, 8-dən 5 çıxılıb. Sonra yenə əsaslar eynidir, bölünür. 15-dən 8 çıxılacaq. Gördüyünüz kimi burada yazıblar. Məsələn, burada əsaslar eynidir, mənfi 7-ni saxlayırlar, ondan üstünü çıxıb üstünə qeyd edirlər. Bu bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişdikdə yenə də doğru bərabərliyə alınır. Necə ki, arada vurma olanda qüvvət üstləri toplanılırdı. Sonra qüvvət üstlərini bir də vuraq şəklində parçalaya bilirdik. Eyni qaydada, əgər A'nın üstü M çıxaq N verilibsə, biz bunu ayrı-ayrı qüvvətlərin üzərində A'nın üstü M, bölək A'nın üstü N kimi yaza bilərik. Sadəcə bir şey yadınıza saxlayırsınız. Arada çıxaq varsa bölünür, bölünürsə çıxılır. Arada vuraq varsa toplanır, toplanırsa vurulur. Yəni, bax, bunları yadınızdan çıxartmayın. Burada da yenə ona ait bir dənə misal göstərilib bizə. 13-ün üstü 10 çıxaq 7. Arada çıxaq varsa, deməli, əsasları 13 olan qüvvətlərin nisbəti olur. Yəni, arada bölək olur. 13-ün üstü 10, bölək 13-ün üstü 7. Mənfi 10 üstü 9, bölək mənfi 10 üstü 5. 7-də 9-un üstü 4, bölək 7-də 9-un üstü 3. Gördüyünüz kimi bu şəkildə yaza bilərik. Keçək indi dərsimizin digər hissəsinə. Biraz dediğim kimi maksimum qısa eləməyə çalışırım. Həm qısa olanda daha tez yüklənir video. Həddən artıq böyük olanda geç çəkir yüklənməyi. 0 üstü qüvvət 1-ə bərabərdir. Bunu əvvəlki dərslərimizdən də bilirik. Səbəbini də sizə izah eləmişdim. Bir daha yenə izah eləyirəm. Hətta burada özləri izah eləyik. 1 bərabərdir. Hər hansı iki eyni ədədi bir-birinə böləndə 1 alınır. Məsələn, A'nın üstündə M, A'nın üstündə M. Hər ikisi eynidir. Bir-birinə böləndə həqiqətən 1 alınır mı? Bəli, alınır. İndi gəlin keçdiyimiz xassiyyəni tətbiq eləyək. Əsaslar eynidir, saxladıq. Qüvvət üstləri çıxıldı. M çıxıq M bərabərdir. A'nın üstündə 0. Gördünüz, həqiqətən də ispat olundu ki, əsasda qüvvət üstü 0 olsa, cavab bizə nə verir? 1 verir. Burada sadəcə şərtimiz A'nın 0-dan fərqli olmağıdır. 0 üstlü qüvvətin qiyməti 1-ə bərabərdir. Bunu əvvəlki dərslərdə bir dəfə dedim sizlərə. İndi yenə burada artıq ispatını özləri verib. Məsələn, 13-ün üstündə 0, 1 verir. Mənfi 10-ün üstündə 0, 1 verir. Əsasın nə olduğunun önəmi yoxdur. Əsas odur ki, qüvvət üstü 0 olsun. Qüvvət 0-dırsa cavab bizə 1 verir. Kəsr də ola bilər, mənfi də ola bilər, natural ədəd də ola bilər, dövrü kəsr də ola bilər, rasional ədəd də ola bilər. Yəni, orada əsasın bizim üçün önəmi yoxdur. Əsas üzərindəki qüvvətdir. Qüvvət 0-dırsa 0 üstü qüvvət həmişə 1-ə bərabərdir. Bir uşaqlar. Evdə mən olmayanda və yaxud yanımda çox vaxt kitab olmur, evdə olmuram. Sizin suallarınızı baxa bilmirəm. Baxıram YouTube'dan şərhlərinizə.
Xüsusi proqramla baxıram, şərhlərinizə cavab verirəm. Oradan promo videoya keçmək olmur. Ona görə sizdən istəyim, xahişim odur ki, sualı yazanda falan dəqiqədə nə oldu? Məsələn, 05:56-da nə oldu? Bu tip suallar verməyin. Sualınız nədirsə, konkret onu yazın. Mən elə cavablayım. Çünki mən dediyim kimi, çox vaxt videoya baxa bilmirəm və yaxud yanımda kitab olmur. Ola bilər videoda yorğunluqdan gecə çəkdiyim üçün nəsə işarət səhvi eləyə bilərəm, rəqəm səhvi eləyə bilərəm. Əsas həll yolunu izah eləməkdir məqsədim. Həll yolunu özünüz başa düşsəz, sərbəst videonu keçirib, sonra özünüz sərbəst işləyə bilərsiniz. Çox uzatmadan keçək dərsimizə. Verilmiş nümunələrdə səhvləri düzəldərək nəticəni doğru şəkildə yazın və izah eləyin. A variantı mən doğrusunu yazacağım. A'nın üstündə 8 bölək A'nın üstündə 7 bərabərdir. Əsas eynidə olduğu kimi qalır. Qüvvə üstləri çıxılmalıdır. 8 çıxaq 7. Birincidən ikinci çıxılır. Bu da bizə verir A'nın üstü 1. A'nın üstü 1 sadəcə A kimi yazmaq olar. Üzərində qüvvət 1-dirsə A'dan 1 dənədir deməkdir. Və yaxud da A'nın üstündə heç nə yoxdursa qüvvəti 1 yazmaq olur. Burada 15 verilmişdir deməli səhvdir. Sonra B variantına baxaq. B variantında X-in üstü 16 bölək X-in üstü 2. Əsaslar eynidə olduğu kimi saxlanılır, qüvvət üstləri çıxılır. Burada nə vermişdi? A'nın üstündə 8. Nə əlaqəsi var? Heç burada A hərfi deyildi əsas. Sonra bir dənəsində yazaq, B, C-ni yazaq. B-nin üstündə 30, bölək B-nin üstündə 5, vuraq B, bərabərdir. Arada bölək varsa qüvvət üstləri çıxılır. Arada vuraq varsa, o birisi qüvvət onun üzərinə əlavə olunur. Heç nə yoxsa bura 1 yazırıq. Deməli, olur. B-nin üstü əsaslar hamısında eynidir. 30, çıxaq 5, üstə gələk 1. Arada bölək olanlar bir-birindən çıxılır. Arada vuraq varsa, o onun üzərinə gəlir. B-nin üstü 26. Bizə nə vermişdi? Bilmirəm, heç nə vermişdi. B-nin üstü 8 vermişdi. Deməli, burada nəyiniyib? Heç bilməm nəyiniyib. Yəni, həlli bu qaydada uşaqlar arada bölək verirsə, qüvvət üstlər çıxılır, vuraq olan üstünə gəlinir. Sonra bir dənəsində yazıq, digərlərinin artıq sərbəst özünüz yazarsınız. Məsələn, çətin görünən hansı var? Çətin görünən hansı var? F variantına baxaq. F variantında uşaqlar, orada arada çıxıq var. Sadəcə mötərizə xaricinə çıxarda bilərsiniz. B üstü 13. Çıxaq B üstü 8, çıxaq B kvadratı bərabərdir. Arada çıxaq olanı hələ biz izah eləməmişik. Yəqin ki, gələn dərslərimizdə onu izah eləyərik. Qüvvətin qüvvətə yüksəldilməsi. Hə, yoxdur hələ ki o. Burada uşaqlar, uzaq başı həll edə bilərsiz nəyi? Əsas, qüvvəti ən kiçik olanı mötərizə xaricinə çıxarda bilərik. B kvadratını mötərizə xaricinə çıxardanda hər tərəfi B kvadratına bölürsünüz. B üstü 13 bölək B kvadratı, çıxaq B üstü 8 bölək B kvadratı. Mötərizə xaricinə çıxardanda bilirsiniz ki, bölüb çıxardırıq. Arada çıxaq B kvadratı bölək B kvadratı. Bunda xassiyyəni tətbiq eləsək, B kvadratı çöldə qaldı. 13-dən ikisini çıxdım, B-nin üstü 11, çıxaq. 8-dən 2-sini çıxdım. B-nin üstü 6. 2-ni 2-yə böldüm. 1. Daha doğrusu B kvadratını B kvadratına böldüm. 1. Və yaxud B üstü 0. 2-dən 2-ni çıxanda yenə 1 verirdi. Bax, bu tip. Yəni, buna bərabər deyil. Bu gördüyünüz kimi səhvdir. Digərlərini bu ayda dözünüz. Həll edirsiniz. Keçək ikinciyə. A üstü K bölək A üstü M vuraq A ifadəsi verilmişdir. Bu ifadəni bir qüvvət şəklində yazın. Xassiyyəmizi tətbiq eləyirik. Yazın bunu bircə dəqiqə. A'nın üstündə M, vuraq A bərabərdir. Arada bir bölək işarəsi var, bir vuraq işarəsi var. Bu üstü yoxdursa bir qeyd eləyək bunu hələ ki. Dedim ki, arada bölək olanda əsaslar eyni qalır. Qüvvət üstlər çıxılır. K, çıxaq, M. Arada vuraq olanda isə üstünə gəlinir. Bu şəkildə yazırıq. Daha sonra bu ifadədə A'nın yerinə 3, K'nın yerinə 2, M'in yerinə 4. A bərabərdir 3, K bərabərdir 2, M bərabərdir 4-ü qeyd edək. Sadəcə yerinə qoyuruq. A'nın yerinə qoyduq 3, K'nın yerinə qoyduq 2, çıxaq M'in yerinə 4, plus 1. Sadələşdirsək, 3-ün üstündə 2 ilə 1 topladıq 3,
4'dən də çıxdıq, mənfi 1. 3 üstü mənfi 1-i də 1 bölək 3 kimi yaza bilərsiniz uşaqlar. Kəs üstü qüvvət kimi. Sonra keçək 3-cü çalışmaya. M üstü 8, bu da onu oxşardı. M üstü 8 bölək M kvadratı bölək M kubu. İfadəsini qüvvət şəklində yazın. Gəlin yazaq. Yenə də əsaslar eynidir. Böləkdə vurmada olduğu kimi burada da arada bölə işarəsi olan 2 dənə yox, 3 dənə qüvvət verilsə yenə də xassə eynidir. Əsas qalır. Qüvvət üstləri bir-birindən çıxıla-çıxıla gedir. 8 çıxar 2, çıxar 3. 8-dən də 2-sini çıxdım 6, 6-dan da 3-ünü çıxdım 3. M-in üstü neçə elədi? 3. Sonra indi gəlin yerinə qoyaq. Bizdə A variantında M-in yerinə 3 qoyundur. M bərabərdir 3. B variantında M-in yerinə 10 qoyun. C variantında M-in yerinə mənfi 2 qoyun. D variantında 7-də 1 qoyun. Deməli 3 qoyanda gətiririk bu ifadədə. M-in yerinə nə qoyuruq 3? M kubu bərabərdir. M-in yerinə 3 qoydum. 3-ün kubu bizə verdi 27. C variantında yazaq. Orada M-in yerinə mənfi, M bərabərdir, mənfi 0, mənfi 2 yazın deyirdi deyəsən. Aha, gətirib ifadəni yazırıq. M kubu bərabərdir, mənfi 2-nin kubu. Mənfi ədədin tək dərəcədən qüvvəti bizə mənfi verir. 2-nin kubu, o da verdi, mənfi 8. Digərlərində bu qaydada özünüz işləyirsiniz. Keçək 4-cü çalışmaya. 4-cü çalışma cədvəldə yazmaqdır. Yenə də bir neçəsini mən izah edeyim. Əsaslar eynidir. Keçən dərsdəki misalımıza uyğundur. Məsələn, 3,2-nin üstü 24 bölək 3,2-nin üstü 4. Cavabımız nə verir? Əsaslar olduğu kimi qalır 3,2. Qüvvət üstlər çıxılır. 24 çıxaq 4. O da verir bizə 3,2-nin üstü 20. Siz cavabı yazırsınız qabağına. Həll sonunda yaza bilərsiniz cavabda. Bax bu formada. Burada əsas nə olacaq? A çıxaq B. Əsasımız bu mötərizədəkilərdir. A çıxaq B-nin üstündə 15 çıxaq 8. Məsələn, X çıxaq 2, Y-in üzərində. Gəlin birini qeyd edeyim. 19. Asan misallardır. 10. Bərabərdir. Əsaslar X çıxaq 2, Y-dir. Qüvvət üstü 19 çıxaq 10. Bu da bizə verir. X çıxaq 2, Y-dir. 2-nin üstündə 9. Bax, bu formada yaza bilərsiniz. Bunu da 12 kimi. Əsaslar 4-də 3-dür. 4-də 3-ün üstü 31 çıxaq 8 çıxaq 9. Cavabı tapırsınız. Burada 5-in üstündə 7 çıxaq bu birisi qüvvətdəki 5 çıxaq 2. 7-in üstündə 20 çıxaq 4 çıxaq. Burada 7-in üzərində heç nə yoxdursa biz bura bir qeyd eləyə bilərik. Keçən dərsdə demişəm bunu. Məsələn, burada 11-in üstü 4 çıxaq. Burada heç nə yoxdursa, qüvvətdə 1 yaza bilərik. 11-in üstü 4 çıxaq 1 çıxaq 9. Cavabı mənfi alırsınız. Yox, bu vuraq olan toplanılır. Qoy onu göstərim, burada da toplanacaq. Bir dənəsini göstərək. 11-in üstü neçə idi? 4 bölək 11 vuraq 11-in üstü 9. Belə bir şey idi, səhv eləmirəmsə. Aha. Burada heç nə yoxdursa 1 yazırıq qüvvətinə. Arada bölək olanlar çıxılır. 11-in üstü 4 çıxaq 1. Arada vuraq olan toplanılır. Plus 9. Bax bu şəkildə yazırsınız. Sonra bu da onu kimi. Arada bölək olanlar çıxılır. X-in üstü 15 çıxaq 7. Üstə gələk 1. Bu X-in arada vuraq varsa üstünə gəlirik qüvvətini. Bir də yenə çıxaq 3 bu şəkildə. Digərlərində bu qaydada sərbəst özünüz işləyirsiniz. Məsələn, gəlin buna ait bir dənəsində göstərdim. 1,7. Vuraq 1,7-nin üstü 8. Bölək 1,7-nin üstü 6. Vuraq 1,7. Gördüyünüz kimi olmayanların üzərinə bir qüvvət yazıram. Arada vuraq var. Deməli, bunlar toplanır. 1,7-nin üstü 1 plus 8. Arada bölək var, deməli 6 çıxılacaq. Çıxaq 6. Arada vuraq var, deməli 1 üstünə gəlinəcək. Bax, bu şəkildə hesablayırsınız. Keçək 5-ci çalışmamıza. 5-ci çalışmamızda qüvvət şəklində yazın deyir. Yenə də çətin bir misal deyil, bir ikisini görsədək. Məsələn, A variantına baxaq. 4-də 1,
x'in üzerində 20 bölək 4də 1 x'in üzerində 12. Arada bölək var və əsaslar eynidir. Əsası olduğu kimi saxlayırıq, qüvvət üstlər çıxılır. 20 çıxaq 12, bu da bizə verir mənfi 4, mənfi yoxdur. 4də 1 x'in üstündə 20'dən 12'sini çıxdıq 8. Bu şəkildə bu da 12 midir. Əsas mənfi 3m üstündə 9 çıxaq 4. 2a üstə gələk b'nin üstündə 8 çıxaq 7. Burada da yenə mənfi 1 tam 5'də 1'in üzərində 35 çıxaq 25. Burada da dövrdə 1 tam 100'də 1 tam dövrdə 54 üstü 11 çıxaq 11. Bu ikisi də eyni olduğuna görə eyni ədədə böləndə bizdən 1 alır cavabımızdan 0 üstü qüvvətə gəlir. Burada yenə də a çıxaq b'nin üstündə 55 çıxaq 54. Gördüyünüz kimi sadə misallarda özünüz də eləyərsiniz. 6-cı çalışmaya baxaq. 6-cı çalışmada kəsr xəttini bölmə əməli ilə əvəz edin. Hələ 6-cı sinifdən bilirik ki, kəsr xətti həm də bölmə əməli deməkdir. Surətdəkinin məxrəcdəkinə bölünməsi deməkdir. Məsələn, kəsrdə 2 tam 7-də 5-in üzərində 9 bölək 2 tam 7-də 5-in üzərində 7. Kəsr xətti bölək deməkdir. Surəti məxrəcə bölmək deməkdir. Surəti yazıram. 2 tam 7-də 5-in üzərində 9 bölək məxrəc. 2 tam 7-də 5-in üzərində 7. Bunu da bilirsiniz də. Qüvvətlərin nisbətini tapın deyir sonra. Əsas eyni olduğu kimi, eyni desə olduğu kimi qalır. Yorğunluqdan nə deyirəm, onu bilmirəm. Üstlər çıxılır. 9-dan da 7-sini çıxdıq. 7-də 5-in üstündə 2. Bunu da sadələşdirib tapa bilərik. Gəlin sadələşdirək. Bizdə nə tələb olunur? Bölmə əməli əvəz edərək qüvvətlərin nisbətini tapın. Tapın deyirsə sadələşdirək. Bu şəkildə qüvvətə yüksətmək olmur. Düzgün olmayan kəsrə çeviririk. 7-də 14, 7-2 14, üstünə 5 gəldi 19 kvadratı. Siz ayrı-ayrıqda 19-u kvadrata yüksəldir surətdə, 7-ni kvadrata yüksəldir məxrəcdə yazırsınız. Buna aid bir dənə də nümunə göstərirəm. Ən çətin olanını. Bax, bu göstərdiyim üsulla gedir, bu da göstərdiyim üsulla gedir. Gəlin buna aid bir dənəsini göstərək. Çünki orada biraz çaşa bilərsiniz. Əsasları eyniləşdirmək lazımdır. Bərabərdir. 3-ün üstü 9 olduğu kimi qaldı. 27-ni nə yaza bilərik? 3-ün kubu kimi yaza bilərik. 3-ün üstü 5. 81-i də 3-ün üstü 4 kimi yaza bilərik. Bundan əvvəlki dərsdə cədvəl şəklində bunu hesablamışdıq. Sonra uşaqlar, surətdə əsas olduğu kimi qalır, qüvvət üstlər toplanılır. 9 plus 3. Məxrəcdə yenə əsas olduğu kimi qalır, arada vuraq olduğuna görə qüvvət üstlər toplanılır. 5 üstə gələk 4. Hesablayırsınız. 3-ün üstü 12, 3-ün üstü 9. Daha sonra bölmə əməlinə əvəz edək indi bunu. 3-ün üstü 12, bölək 3-ün üstü 9. Burada da yenə də 3-ün üstü 12 çıxaq 9, 3-ün üstü 3. 3-ün üstü 3-də bizə neçə verir, özünüz yazarsınız. Baxaq buna, yenə də bunu eyni üsulla 16-ın 2-ün üstü 4 yazırsınız. Surətdə 2-ün üstü 4, vuraq 2-ün üstü 19 olur. O da qüvvət əsaslar eyni olduğuna görə 2-nin üstü 4 plus 19. 4 plus 19 bizə neçə verdi? 23 verdi. 2-nin üstü 23 bölək 2-nin üstü 22. Sonra burada da yenə 49-u 7-nin kvadratı kimi yazsınız. 125-i 5-in kubu yazırsınız. 625-i 5-in üstü 4 yazırsınız. Əsas məsələ budur. Gəlin buna baxaq. F variantı. Biraz gözümə çətin görsənənləri izah edirəm. Digərlərini sərbəst işləməyə çalışın. Çünki köçürmənin qabağı alansın deyə bunu edirəm. Bir dənə izləyicim mənim üçün məsləhət gördü ki, belə olduğu halda uşaqlar çox köçürər. Ona görə bütün variantları izah etməsəz daha yaxşı olar. Mən bunu zəif uşaqlar üçün edirdim. Yenə deyirəm, elə olur ki, uşaq öyrənmək istəyir, amma başa düşməyən utanır soruşmağa. Ona görə izləyib göz yaddaşından başa düşənlər də olur. Aha, 7. Bərabərdir. Yenə də bunları istəsək çevirə bilərik. Çevirməsək də bu şəkildə də işləyə bilərik. Əsaslar eynidir. Böləklə əvəz eləyək bunu. 0 tam 4-də 21 üstündə
15 bölək 0,4 ÷ 21 üzərində 14. Aradakı buraqla işimiz yoxdur. Bunlar da yeni bölüklə əvəz edirik. 4,7 ÷ 5 üstü 8. 4, arada bölük işarəsi 7,5 üzərində 7. Bunu da yeni sadələşdirsək, biraz aşağıda məndə yazılır. Bərabərdir. Bu bizə nə verir? 15-dən 14-ü çıxanda 1 verir. Heç biri də yazmağa ehtiyac yoxdur. Özünü yazıram. Da, o qədər uzatmıram da. Vuraq. Burada da yenə qüvvətlər çıxanda 1 verir bizə. Onu da elə 4,7 ÷ 5 şəklində yazıram. Bunu düzgün, bunu daha doğrusu adi kəsrə çevirsək, eləyir 99 ÷ 21. Vuraq, bunu da düzgün olmayan kəsrə çevirsək, 7-də. 4 ÷ 7 ÷ 28, üstünə də 5 gələndə 33. 33 ilə 99, 33-ün özünə 7 qaldı, 3. 3 ÷ 7 ÷ 21 ilə 21 ilə də bunun özü getdi, cavab qaldı 1. Sonra uşaqlar, keçək digər çalışmalarımıza. Bu da onun kimi sadədir. Bunları bir bölək kimi yazırsınız. 0,7-nin üzərində 9 bölək 0,7-nin üzərində. Və yaxud bunu 10,7 kimi yazıb, 0,7 kimi yazıb yazmaq olar da məxrəci 10 olan kəsirdir. 0,7-nin üzərində 1 yaza bilərsiniz. Bunu 0,7-nin üzərində 2 yaza bilərsiniz. Qüvvətlərin qüvvət üstünü 1 toplayıb, məxrəclərin qüvvət üstünü 1 toplayırsınız. Daha sonra qüvvət üstləri çıxılır. Buna aid də artıq kifayət qədər misal göstərmişik. Keçək digər çalışmamıza. 7-ci çalışmada verilmiş qüvvətləri nümunəyə əsasən bir neçə qüvvətin hasil şəklində göstərir. Nümunədə bizə nə göstərilib? Nümunədə 5 üstü 22 bərabərdir 5 üstü 10, vuraq 5-in kubu, vuraq 5 üstü 5, vuraq 5 üstü 4. Həqiqədən də toplayanda 22 eləyir mi? 13, 18, 22. Gördüyünüz kimi 22 eləyir. Və yaxud belə yaza bilərik. 22-ni 25 çıxaq 3 yaza bilərik. Həm vuraqla, həm böləklə əvəz ediblər. Mən vərəq tapıram yazmağa. Şükür. Deməli, gəlin birində biz göstərək. A variantında x-in üstü 10 bərabərdir. Yaza bilərik x-in üstü 2, vuraq x-in üstü 3, 5 elədi mi? Vuraq x-in üstü 5. Həqiqətən də toplayanda 10 eləyir. Bir dəfə vuraqla, bir dəfə əslində böləklə yazaq. X-in üstü 10 bərabərdir. X-in üstü 12, bölə x-in üstü 2 yaza bilərik mi? Çıxılır. Çıxanda 10 versin. Və yaxud yaza bilərdik. X-in üstü 14, bölə x-in üstü 4. Məsələn, bir dənəsində yazıram. Yəni, çıxanda 10 eləsin, toplayanda 10 eləsin. Bir neçə üsulla yaza bilərsiniz. Bir dənəsində yazıq. Məsələn, çevrəndini yazıq. 11-in üstü 7 bərabərdir. Toplayanda 7 eləsin. X-in 11-in üstündə 6 ÷ 11 7 eləyir. Məsələn, 11-in üstündə 7 bərabərdir. 11-in üstündə 2 ÷ 11-in üstündə 3 ÷ 11-in üstündə yenə 2. Toplayanda yenə 7 eləyib. İndi böləyinə aid yazaq. Çıxanda 7 eləsin. Yenə x yazıram. Bax, 11-in üstündə 9 bölək 11-in üstündə 2. Yenə çıxanda 7 eləyir. Və yaxud yaza bilərsiniz 11-in üstündə 10 çıxa, 11-in üstündə 10 bölək 11-in üstündə 3. Yenə çıxanda 7 eləyir. Yəni istədiyiniz üsuluna yaza bilərsiniz, məhdudiyyətimiz yoxdur. Keçək 8-ci çalışmaya. A variantına baxaq. Bizdən soruşur ki, ulduz işarəsinin yerinə əsası S olan elə qüvvət yazın ki, bərabərlik doğru olsun. Cavabınızı bölməməli vasitəsi ilə əsaslandırın. C kvadratı, vuraq, ulduzdur, bilmirik nədirsə burada. C-nin üstündə 8. Elə bir, bunun yerinə elə bir ədəd yazmalıyıq ki, həqiqətən bu bərabərliyi ödənsin. Bunun üçün gəlin ibtidai sinif biliklərimizi yada salaq. Vuruq, vuruq, hasil. Natamam vuruğu taparsıkən hasil digərinə bölürdük. Ulduz bərabərdir. C üstü 8 bölək C-nin kvadratı. O da bərabərdir. C-nin üstündə 8-dən 2-sini çıxdıq 6. Deməli, bunun yerinə onu yazmalıyıq. Məsələn, B variantına baxaq. C, C, C. Vuraq, ulduz, bərabərdir. C-nin üstü 10.
Bunu C kubu yaza bilərik mi? 3 dənə C var. Sayını başına yazdıq. Vuraq yenə deyirəm. Ulduz bərabərdir C-nin üstü 10. Ulduz bərabərdir. Yenə vuruq hasil. Natama vuruq taparkən hasil digərinə bölürük. C-nin üstü 10 bölək C-nin kubu. Bunu da yaza bilərsiniz. C-nin üstü 10-dan 3-ün çıxdıq 7. Bu görə bölməyə aid olan da var mı? Bunu necə yazarsınız uşaqlar? Gözümə dəydi deyirəm. C-nin 2 dənə C var. Birinin üstündə 4-dür, birinin üstündə heç nə yoxdursa 5 yaza bilərik. Bax, o ümumi toplananda 5 eləyir. 5 yox, 1 yaza bilərik. Qoy onu göstərim. Nəsə içimdə bir his var ki, onu başa düşməyəcəksiniz. Bax, bu şəkildədir. Bərabərdir C-nin üstü 9. Bunun üzərində 1 yaza bilərik. Arada heç bir işarə yoxdursa hərflər arasında, hərf və rəqəm arasında heç bir işarə yoxdursa, o əslində vuraq deməkdir. Biz bilirik ki, əsaslar eyni olanda vurularkən qüvvət üstləri də toplanılır. Yəni, belə yan-yana görəndə o dəqiq qüvvət üstlərini toplayın. 4-dən 1 topladıq 5, bərabərdir C-nin üstündə 9. Bayaqki qayda ilə bölüb tapa bilərsiniz. Məsələn, burada da yenə eyni qaydadır. C-nin birinin başında heç nə yoxdursa 1 yazılır. O da olur C-nin üstündə 8. Burada C-lərin ikisini bir-birinə vurublar. Vuranda əsas qalır, qüvvət üstləri toplanır. Ulduz vuraq C-nin üstündə 18, bərabər C-nin üstündə 43. Bu şəkildə yaza bilərsiniz. Sonra 9-a tənikləri həll edin deyir. A variantına baxaq. X bölək 7-nin kvadratı bərabər 7-nin üstü 8. Bölünən, bölən, hasil. Bölünən, bölən, qismət. Bölünəni taparkən bu ikisini bir-birinə vurmaq lazımdır. X bərabər, bunu ibtidai siniflərdən bilirsiniz. 7-nin üstü 8, vuraq 7-nin kvadratı. O da bərabərdir, üstlər toplanmalıdır. 10. Sonra B variantına baxaq. 11-in üstündə 6 bölək Y bərabərdir 11-in kubu. Bölünən, bölən, qismət. Böləni taparkən isə, böləni taparkən bölünəni qismətə bölmək lazımdır. Bu istisna halıdır, bunu yadınızda saxlayırsınız. Çıxmada da bu qayda var. Bu da yenə deyirəm, İbtidai biliklərinizə əsaslanır. 6-dan 4 üçünü çıxdıq, 3. İkincisini, üçüncüsünü də sərbəst işləyərsiniz. Birinci misal aiddir. Bölünəni taparkən bu ikisini bir-birinə vururuq. Sonra 10-cu çalışmada verilmiş cədvəli araşdıraraq x-in qiymətlərini hesablayın. Görək cədvəldə bizdən nə soruşulub? A-nın qiymətləri verilir, B-nin qiymətləri verilir, C-nin qiyməti verilir. Sadəcə yerinə qoyub hesablamaq lazımdır. Bir dənəsini sizə nümunə kimi göstərim. Məsələn, birinciyə baxaq. Birincidə x ifadəsinin qiyməti nədir? Mötərizədə deyir, bu düsturu hesabla. Düstur verilir bizə. C-nin kvadratı. Bir-bir yerinə qoyaq ifadələri. A-nın yerinə nə qoyuruq? 4. 4-ün kubu. B-nin yerinə nə qoyuruq? Mənfi 3-ün kvadratı. Qüvvət üstlərinə toxumuruq. Sadəcə hərflərin yerinə öz qiymətlərini qoyuruq. Vuraq C-nin kvadratı. C-nin yerinə də mənfi 1,2-nin kvadratı. Bərabər hesablayırıq. 4-ün kubu 64-dür. Üstə gələk. 3-ün kvadratı 9-dur. Vuraq. Mənfi ədədin kvadratı bizə müsbət verir. 1,144. Bunu da yenə 64-lə 9-u toplayarsınız. Sonra aldığınız cavabı 1,144-də vurub cavabı alırsınız. İkincisində x-in qiyməti, bax bu xanadakı ikincinin qarşısındakı x-lə kəsişmədə olandır. 2-nin üstü A. X bərabərdir də yaza bilərsiniz qabağına. Çıxaq, B-nin kvadratı üstə gələk, C üstü 0. Bərabərdir 2-nin üstü A-nın yerini nə yazırıq? 5 yazırıq. İkinci sütunda olan A-nın qiyməti hansıdır? 5-dir. Çıxaq, B-nin kvadratı B 7-dir. 7-nin kvadratı üstə gələk, C-nin üstü 0. C-də mənfi 139-un üstü 0. Bizə nə verir? 2-nin üstü 5, 32-dir. Çıxaq, 7-nin kvadratı 49-dur. Sonra 0 üstü qüvvətdə bizə 1 verir. Bunun da cavabını yenə deyirəm, özünüz taparsınız. Üçüncü də 10 kimidir. A-nın kubu, A-nın yerinə nə yazırsınız?
5-də 4-ün kubu vuraq. Mötərizədə B-nin kvadratı, mənfi 1,4-də 1-in kvadratı. Üstə gələk 100-ün üstü C. Qoy, bunu da sadələşdirək. A-nın kubu, B-nin kvadratı. Çalışın, sərbəst başa düşün həll üsulunu. Sonra sərbəst özünüz eləyin. Buradakı kimi yox, sərbəst özünüz eləyin. A neçədir? 5-də 4-ün kubu. Vuraq. B neçədir? Mənfi 1,4-də 1-in kvadratı. Üstə gələk 100-ün üstündə C 0-dır. Bərabərdir, sadələşdirsək. Kuba yüksəldəndə 125-də, 5-in kubu 125, 4-ün kubu 64. Mötərizədə. 1,4-də 1-i bu şəkildə yaza bilərik. Mənfi 4-də, 4-də 1, 4, üstünə 1 gələndə 5. Düzgün olmayan kəsrə çevirib kvadratı. Üstə gələk 0 üstü qüvvət bizə 1 verir. Sadələşdirsək bunu da. Kvadrata yüksəldən bu bizə müsbət verir. Mənfədət müsbət verir kvadrata yüksəldən də. 4-ün kvadratı 60-dır, 16. 5-in kvadratı 25. Üstə gələk 1. Bunu da artıq adi kəsir kimi topluyursunuz. 1-lə toplayıb, sonra aldığınız ədədi bu qabaqdakı ifadəyə özünüz sərbəst vurursunuz. 11-ci çalışmada ifadənin qiymətini tapın. X bərabər 2,6 olarsa, gəlin yazaq. X-in üstü 0-ı hesablayın. 3 vuraq. X-in yerinə nə qoyuruq? 2,6 üzərində 0. 0 üstü qüvvət bizə nə verir? 1 verir. 3 vuraq. 1, 3. Sonra buna baxaq. Yenə də 0 üstü qüvvət bizə 1 verir. Y-in yerinə mənfi 1,3-2-in üstü 0 yazırsınız. Həmin isə bizə 1 verir. 1-i də mənfi 8,5-ə vuranda yenə 1 alırsınız. Bunlardan da bir dənəsinə ait misal göstərək, nisbətən çətin olan gözümə C variantı deyir. C variantı. A bərabərdir mənfi 5-də 3-ün üstü, 5-də 3, D də bərabərdir mənfi 3-də 1. Nəyi hesablamalıyıq? 18 A üstü 0, D kubunu hesablamalıyıq. 18 vuraq, A-nın yerinə yazıram mənfi 5-də 3-ün üstündə 0, D-nin yerinə də yazıram mənfi 3-də 1-in üstündə 3. Bu da bizə nə verir? 0 üstü qüvvət bizə ümumilikdə 1 verir. Bax bu hissə. 18 vuraq 1 vuraq. Hər birinə ayrı-ayrıda kuba yüksəldirik. Mənfi. 3-ün kubu 27, 1-in kubu 1. Mənfi işarəni qabağa keçirdik. 18 vuraq 1 bölə 27-ni hesablaya bilərsiniz. Burada da ixtisarları aparmaq şərti ilə. Sonra digərlərini özünüz işləyirsiniz. Keçirik çalışma 12-yə. Çalışma 12-də bizə deyir sadələşdirin, sadələşdirək. Yenə də deyirəm sizə bayaq dediyimi. X-in üstündə 4 vuraq, X-in üstü 4, X-in üstü 0 verilib. Hərflərin arasında heç bir işarə yoxdursa, o vuraq deməkdir. Vurmanın prinsipinə görə əsaslar eynidirsə, olduğu kimi qalır, qüvvət üstlər toplanılır. Və yaxud 0 üstü qüvvətin 1 olduğu xassəsindən də istifadə edə bilərdik. Bu isə bizə nə verərdi? 1, x üstü 4 vuraq 1, bərabər x üstü 4. Gördüyünüz kimi 2 üsuldan da istifadə eləmək olur. Arada belə olarsa, 0 üstü qüvvəti ümumiyyətlə 1 götürüb də hesablaya bilərik. A üstü 9 bölək 1 bərabərdir. A üstü 9-un özünə, 1-ə böləndə özünü verir. Və yaxud qüvvətin xassəsindən də istifadə edə bilərdi. İndi iki üsulunu göstərəm. Sizdə hansı rahatsa. Bir də görürəm, uşaqlar sual verir. Müəllimə, bu üsulla da işləmək olur. Bəli, eləmək olur. Sizdə hansı rahatsa onu eləyin. Böləndə qüvvət üstlər çıxılır. Yenə görsünüz, A üstü 9-un özü qalır. Burada M-in üstündə 0, K-nın üstündə 8. M üstü 0-ın yerinə nə yazacaq? 1. 1 bölək K üstü 8. Burada N üstü, görsünüz, əsaslar fərqlidir. Burada əsaslar eynidir. Burada əsaslar fərqlidir. Fərqli-fərqli hərflərdir. N üstü 0-ın yerinə 1 yazırıq. M üstü 0-ın yerinə 1 yazırıq. 1-dən 1-i çıxanda yenə bizə 0 verir. P üstü 0-ın yerinə 1 yazırıq. C üstü 0-ın yerinə 1-i yazırıq. Toplayanda bizə 2 verir. Sonra keçdik çalışma neçəyə? 13-ə. 7-nin üstündə, gəlin hesablayaq, sadələşdirin deyir.
7'nin üstünde n plus 1, n plus 1 bölü 7'nin üstünde n. Əsaslar olduğu kimi qalır, qüvvət üstlər çıxılır. N plus 1'dən çıxırıq n'i. Mənfi müsbət n bizə 0 verir, qalır 7'nin üstü 1, 7'nin üstü 1'də 7 kimi yazmaq olur. B variantında onu oxşardı. A'nın üstündə K, bölə A'nın üstündə K çıxaq 1. Sadəcə burada nəyə diqqət edirik? K çıxaq. İkinci ifadədə ortada çıxaq olduğuna görə möhtərzədə yazsa sizə daha rahat olar. A'nın üstündə K çıxaq. İndi möhtərzəni açıq. Möhtərzənin xaricində mənfi varsa içərdəki işarələr əksinə dəyişir. Olur plus. Mənfi K müsbət K bizə 0 verir. A üstü 1 o da A ola bilər. Daha doğrusu A. Bunlarda da olduğu kimi uşaqlar, əgər ikinci ifadədə gördüyünüz kimi belə A çıxaq 1, A üstə gələk 1 və s. belə 2 hədli var, daha doğrusu çox hədli var. Konkret bir dənə M, N, 5, 4 belə bir şey deyilsə, onu mötəzədə yazsız daha rahat olar yazdığım kimi. Hansınısa bir dənəsini dişləyək. Bax, məsələn, gözümə çətin görsənir C variantı. 3-ün üstü M plus 4. Bölə 3-ün üstü M çıxaq 5. Vuraq 3-ün üstü 10 bərabərdir. Yenə də əsaslar olduğu kimi qalır. 3. Qüvvət üstü bölək olanda çıxılır, vuraq olanda toplanır. Deməli, bundan bunu çıxırıb üstünə 10 gəlirik. M plus 4 çıxaq. Möhtərzədə də M çıxaq 5. Üstə gələk 10. 3-ün üstündə M üstə gələk 4. Çıxaq olanda ortadakı işarə müsbətə çevrilir. Daha doğrusu, əksinə çevrilir. İndi bizdə çıxaq idi. Üstə gələk 10. Mənfi müsbətim getdi 0-a. 4 ilə 5 topladım 9. Üstünə də 10 gəldim 19. Bax, bu şəkildə hesablayırsınız. Keçək 14-cü çalışmamıza. A'nın üstündə, görə bilirsinizmi görəsən kameradan? Aha. N plus 1 bölək A'nın üstündə M. İfadəsində M və N'in yerini elə ədəd yazın ki, qismətin qüvvət üstü 8-ə, 11-ə, 7-yə bərabər olsun. Yəni, A variantında bizə deyir ki, bunun cavabı A'nın üstündə N üstə gələk 1, bölək A'nın üstündə M, bərabər də A'nın üstündə 8, qüvvət üstü 8-ə bərabər olsun. Bunun üçün, yenə xassəmizi yerinə yetirir. Əsaslar eynisi qüvvət üstlər çıxılır. N üstə gələk 1, çıxaq M, bərabər də A'nın üstündə 8. Əsaslar eynidirsə, qüvvət üstlər də eyni olmalıdır. Bərabər olmalıdır, yəni. 8-ə bərabər götürdük. Həll eləyək. N çıxaq M bərabərdir. Biri digər tərəfə keçirib 8-dən çıxsaq 7. N-in fərqi 7 olmalıdır. Elə ədəd yazın ki, qüvvət üstü 8-ə bərabər olsun. Yəni, uşaqlar, N ilə M-in yerinə elə qiymətlər qoyaq ki, çıxanda bizə nə versin? 7 versin. N-in yerinə, məsələn, qoya bilərik 9, M-in yerinə qoya bilərik 2, çıxanda 7 eləyər. N-in yerinə, məsələn, qoya bilərik, neçə qoya bilərik? 10 qoya bilərik, burada yerinə qoya bilərik 3 və s. gördüyünüz kimi ədədlər seçib qoymaq olur. B variantında isə qüvvət üstü nəyə bərabər olsun? A'nın üstündə M plus 1 bölək A'nın üstündə M bərabərdir qüvvət üstü 11-ə. A'nın üstündə 11 olsun. Yenə də eyni sunulan A'nın üstündə N üstə gələk 1 çıxaq M bərabərdir A'nın üstündə 11. Əsaslar bərabərdirsə qüvvət üstlər də bərabərdir. N plus 1 çıxaq M bərabərdir 11-ə. N-dir bu. N çıxaq, M bərabərdir. Biri digər tərəfə keçirdisək, 11-dən çıxsaq 10. Çıxanda 10 eləyən ədədlər, məsələn, 14 ilə 4, 17 ilə 7, 12 ilə 2, 11 ilə 1 və s. yaza bilərsiniz. Digər variantı da özünüz sərbəst işləyirsiniz. Videoların davamının gəlməyini istəyirsinizsə, bəyənməyi, videoları bəyənməyi, şərhlərdə aktiv olmağı unutmayın. Və kanalımıza abunə olsanız sevinirəm. Çünki mən sizlər üçün yoruluram, yorulmağıma baxmayaraq gecə durub video çəkirəm. Amma siz nə abunə olmursunuz, nə də bəyənmirsiniz. Belə getsə, mən də kanalı dayandıracağım, izahlar verməyəcəm. Ona görə dostlarınızla paylaşmağı unutmayın, dəstək olmağı unutmayın, abunə olmağı unutmayın ki, daha çox bu tip videolar gəlsin. Hər birinizə dərslərinizdə uğurlar.